Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin məlum sərəncamına əsasən 2024-cü ilin Yaşıl Dünya naminə həmrəylik ili elan olunması ilə bağlı Ağcabədi rayonunda ilin əvvəlindən bu yana ağac əkmə kampaniyaları, təmizlik aksiyaları, iməcliklər və bu sahəni əhatə edən müxtəlif tədbirlər həyata keçirilir. Növbəti təmizlik aksiyası sentyabrın 14-də rayonun aşağı Afşar kənd ərazisində, magistral yolun kənarında baş tutub. Ağcabədi rayon icra hakimiyyətinin təşəbbüsü ilə keçirilən iməclikdə 9 saylı regional ekologiya və təbii sərvətlər idarəsi, Ağcabədi kommunal xidməti və mənzil istismar idarəsi, Yaşıllaşdırma və İşıqlandırma İdarəsi, Heyvan Sağlamlığı və Baytarlıq Xidmət İdarəsinin kollektivləri, eləcə də bir qrup könüllülər iştirak ediblər. Belə ki, ərazidə olan zibil və tullantılar aksiya iştirakçıları tərəfindən təmizlənib, daha sonra toplanan zibillər müvafiq poligonlara daşınıb. Qeyd edək ki, ilimizin Yaşıl Dünya naminə həmrəylik ili elan olunması ilə bağlı belə təmizlik iməclik işlərinin bu ilin sonuna qədər mütəmadi olaraq davam etdirilməsi bundan sonra da nəzərdə tutulur.